Cəlilabad rayon sakini Çingiz Təhməzovun problemlərini saymaqla bitməz. Yol problemi, su problemi, qaz problemi və s. və s. Çingiz bəy deyir ki, problemlərlə bağlı aidiyyatı qurumlara 700-dən çox telegram və məktublar göndərib, lakin səsinə səs verən olmayıb. Vaxtı ikən aldığı sosial yardımı belə artıq ala bilmir. Bugün Azərbaycan Respublikasında möhtərəm prezident qoyduğu qayda-qanun komissiyasına qarşı 1973 təvəllüd Cəlilabad rayonunun sakini Çingiz Təhməzov 1994-cü ildə sağlam gedərək 1999-cu ildə hərbidən sağlamlığını qoyub qayıdaraq bu günə kimi olan şikayətlərimizlə bağlı, qanunsuzluqla bağlı, haqsızlıqla bağlı Cəlilabadda yollarımızı qazıb iyrənc gününə qoydular, bərbaş gününə qoydular. Hara müraciət etmişik, bu gün şikayətimizə baxılmır. Az təminatlı sosial yardım alırdıq, onu da bizə çox gördülər. 700-800 telegrama məktub vurmuşam və qəbullarda olmuşam dəfələrlə prezident aparatında, baş nazirlikdə, Milli Məclisdə, deputatlarla görüşmüşəm. Heç bir fəaliyyəti olmayan deputatımız müraciət etmişəm, nə yolum, nə qazım var, nə suyum var, nə iş yerim var. Cəlilabad rayonunun mərkəz xəstəxanası, baş həkim İlham Valeh Babaxan doktor. Hal-hazırda 9-cu mikrorayonda Günnarə Hacıyev əlbir olaraq məndən 8000 pul tələb edirlər. Mən də bildirmişəm ki, mənim ona gücüm yoxdur. Hərbidə sizin üçün canımı, sağlamlığımı qoymuşam. Ona baxmayaraq, onlar da mənə bildirdi ki, hərbidə bizim üçün qoymamışsan, İlham Əliyev üçün və Mehriban Əliyev üçün qoymuşsan, get onlardan da tələbiyi tələb elə. Mən bugün yoldaşım və özüm qanunu təsdiqli kağızlarımızı komissiyadan keçirmək üçün 8000 pul istəyir. Bildirmişəm, yoxdur. Mənə bildirib ki, yoxdur. Ya oğru da getir, geçsək. Mən də onları bacarmıram. Mən də bütün lazımlı prokurorluğa, orqana, bütün Milli Məclisə, bütün o Azərbaycanda qoyduğum məmur olmasın ki, ona müraciət etməyim. Hal-hazırda şikayətlərimizə baxılmır. Hal-hazırda xalq çox incidirlər. Xalqı incidməkdə bunların məqsədi nədir, bilmirəm. Yəqin ki, təxribat aparırlar, çövrüş eləmək istəyirlər ki, sizi hakimiyyətdə görmək istəmirlər. Yəqin ki, buna görə çalışırlar. Çünki bunlar sizin qoyduğunuz qayda-qanun komissiyasına heç kim tabiçilik eləmir. Cənab prezident, bunlar özləri məmurlar vəzifə başında məsuliyyət hiss eləmirlər. Özləri prezident istəyirlər. Bəs özləri bugün prezident istəyirlərsə, prezidentimizin qoyduğu qayda-qanun komissiyasına əməl olunmur. Əməl olunmur, şikayətlərimizə baxılmır, qəbul etmirlər. Uşaqlarımız təhsil ala bilmir, odun ocaq yoxdur. Bəs bizim bugün Azərbaycan Respublikasında şikayətimizə kim baxacaq, cənab prezident? Bugün sizdən bütün 500 ailə xahiş edir ki, 500 ailə xahiş edir ki, cənab prezident, gələsiz Cəlilabad rayonunda haqsızlıqları, ədalətsizliklərə xalq öz dərdini sizə bildirsin. Bilmək istəyirəm ki, baxın, kimə xidmət eləmişəm, bugün sağlamlığımı onlar üçün qoymuşam, onlar isə məni bugün incidirlər, nəinki məni, xalqı incidirlər, yolumuzu qazıb bərbaş günə qoyurlar, qaz xəttin, sayğacın qurmağa 1000 manat pul tələb olunur. Bildirmişəm, yoxdur. Bununla da bağlı baş nazirliyə, prokurorluğa, Milli Məclisə, ondan sonrasına, Daxili İşlər Nazirliyinə, hələ müraciət etmişi baxmayın. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.